İyulun 27-sində əsasən dağlıq və dağətəyi rayonlarda, ayın 28-dən 29-a axşamında isə bəzi yerlərdə fasilələrlə leysan xarakterli yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Bu barədə Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Bildirilib ki, ayrı-ayrı yerlərdə Naxçıvan Muxtar Respublikası, Daşkəsən, Gədəbəy, Qarabağ və Şərqi Zəngəzur, Gəncə, Qazax, Balakən, Şəki, Quba, Qusar, Dağlıq, Şirvan, Mərkəzi Aran, Lənkəran, Astarada yağıntıların intensiv və güclü olacağı, dolu düşəcəyi ehtimalı var. Çaylarda sululuğun artacağı, Böyük və Kiçik Qafqazın, eləcə də Lənkəran-Astara bölgəsinin bəzi çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimalı var.